karşımızdaki insanlara kardeşler değer vermek lazımdır. Sadece insan nimetin içerisinde olanda o nimetin varlığını, o nimetin mühürlüğünü hissedemiyor. Ama insan ondan məhrum olanda o nimetin büyüklüğünü, əzəmətini hissedir. Bak, fikir verin, belə bir misal çekeyim. Bu kadınlara dair, kişilere dair. Elə bil ki, hər hansı bir kardeş yolda kalır istedir. Bir saatte maşını tekrarı bırakır, onu düzeldir. Bir de gördün ki, bir tane balaca bir uşaq getirdi ki, ay əmi, ala bu soyuq suyu, anam orada sənin için göndərir ki, bir saat burada sən de yanmışsın günün altında. Sizce o kadın, o kişinin yadından çıkmaz. Belki 10 il sonra həmin o hadisəni xatırlasa, həmin kişinin yadına o kadın düşer. Ve çalışar ki, bir Allah bir fürsət yetirsin ki, mən onun əvəzini ödeyim. Yaxşı bizim kadınlarımız, bizim paltarlarımızı yiyor, yemeklerimizi pişirir. Görün bize ne kadar xidmət edir, uşaqlarımıza bakır, evimizi təmizləyir. Eve girip gözü ve açanda gördüğün her bir eşyanın, stekanın, ne bileyim xalçanın, divanın, her bir eşyanın üzerinde kadının əziyyəti var. O da kime göre, ailesine göre. Veya xod həmçinin bacılar, elinde bir ağır bir yüklə gəlirsən, kimse geldi, sənin elinden onu aldı, sənə kömək elədi. Evine can apardı, ötürdü. Gör, insan ona ne kadar teşekkür ediyor. Böyle bir şey olmuş olsa. Ama kişi demiyorlar ki, bütün günü seherden akşama kadar çalışır, işleyir. Niye göre? Ailesini başkalarına möhtac eləməmək için. Ailesini gözəl şəkildə dolandırmaq için. Başkaları bize bir dənə yaxşılıq eləyəndə 10 dənə çox sağ ol demək istəyirik. Ama ailemiz bize yüzlerle yaxşılıq edir. Bəzən biz bunu öz axarına bırakırıq. Deyir ki, sanki belə olmalıdır. Vallahi belə olmalı, əslində olmalıdır. Ama bugün o məsuliyyəti dərk edib, öz vəzifəsini yerinə yetirən insanlar veyahut qadınlar veyahut kişilər çox azdır. Yaxşı işçi həddən artıq azdır. Ona göre insan yaxşı işçi tapanda onun adından öpməlidir. Ona çok sağ ol deməlidir. Ve Allah'a şükür eləməlidir. Ona göre bir kişi kadının hakkını vermirse, o insan Allah'a karşı nankördür. Çünkü Peygamber sallallahu aleyhi ve sellem buyurdu ki, insanlara şükür eləməyən, təşəkkür eləməyən, öz Rəbbinə de deyir, təşəkkür eləməz. Ve bir kadın da eğer ərinin hakkını vermirsə, ərinə təşəkkür eləmirsə, o qadın da ən birinci elə bil ki, Allah'ın haqqını tapdalamış olur. Ona görə, əziz qardaşlarım, əziz toy əhli, hər birimiz, yəni ailələrimizin xoşbaxt qalması üçün bax buna gecə gündüz şükür verməliyik.